Bizim futbol biləcərdən o tərəfə keçməyib. Yəqin ki, bu kinayəli atmacanı çox eşitmişsiniz. Əvvəllər bu replika klublara da şamil olunurdu. Amma Neftçi, Qarabağ və Qəbələnin Avrokuboklarda qrupa düşməsindən sonra bu deyimin ağırlığını Azərbaycandan kənara çıxa bilməyən futbolçu və məşqçilərimiz daşıyır. Legioner ola bilməyən futbolçularımızla bağlı vaxtaşırı mediada müzakirələr açılır. Bəs məşqçilər? Tarixə nəzər salsaq, Biləcərdən o tərəfə keçən bir neçə məşqçimiz olub. Təəssüf ki, onlardan yalnız Əhməd Ələsgərov davamlı uğurlar qazanaraq adını tanıtdıra bilib. Bugün onlardan bir neçəsi haqqında danışacağıq. Hələ Sovetlər İttifaqının son illərində üç həmyerlimiz Afrikada məşqçi işləyirdi. Onlardan əfsanəvi Anatoli Banişevskinin Burkina Fasonun Olimpiya yığmasında işi bir neçə ay çəkdi. 1987-ci ildə Prezident Sankaranın öldürülməsi ilə nəticələnən silahlı dövlət çevrilişi Banişevskinin işini ataraq bir dəfəlik Bakıya dönməsi ilə nəticələndi. Burkina Fasodan ona qalansa sonradan ölümünə səbəb olacaq şəkərli diabet xəstəliyi oldu. Əfsanəvi Banişevski ilə müqayisədə Kazbek Tuayevin bəxti gətirmişdi. Tunis, Afrikanın daha inkişaf etmiş və nisbətən təhlükəsiz dövlətlərindən, klub Afrika isə ölkənin tanınmış komandalarından idi. 1987-89-cu illərdə klub Afrika'nın baş məşqçisi olan Tuayev çempionluq sevinci yaşamasa da, iki dəfə komandasına Tunis çempionatının gümüş medallarını qazandırdı. Ərəb ölkələrinin Çempionlar Liqasında isə Tuayevin komandası 1988-ci ildə yalnız finalda Səudi Ərəbistanının Əl-İttifaq klubuna uduzaraq vitse çempion oldu. 1989-cu ilin 24 dekabrında ölkə kubokunun finalında Tunisdə Karfagen derbisi adlandırılan qarşılaşmada Esperansiya məğlubiyyətdən sonra Tuayev istifaya göndərildi. Təəssüf ki, Afrika karyerasının uğurlu alınmasına baxmayaraq Tuayev ondan sonra bir daha Azərbaycandan kənara çıxmadı. Kazbek Tuayev de eyni dövrdə Şimali Afrikada məşqçi işləyən digər həmyerlimiz mərhum Ruslan Abdullayev idi. Neftçidən istifa verdikdən sonra 1988-ci ildə Əlcəzairdən iş təklifi alan Abdullayev bu ölkənin hazırda fəaliyyət göstərməyən o vaxtsa Kola adlanan komandasının baş məşqçisi olub. Əlcəzair ilə müqayisədə Ruslan Abdullayevin Slovakiya karyerası daha uğurlanıb. Kiçik Peştiyanı şəhərinin Marat komandası 4-cü liqada çıxış edirdi. Komandanın sahibi də Azərbaycanlı biznesmen, məşhur aktyorumuz Fəxrəddin Manapovun qardaşı Marat idi. Elə komandaya da öz adını vermişdi, FK Marat. Ruslan Abdullayev FK Maratı əvvəl 3-cü, sonra isə 2-ci liqa yüksəltdi. Amma Marat Manapovun Peştiyanı şəhərini tərk etməyə məcbur olması Bakılı məşqçini də vətənə dönməsinə səbəb oldu. Abdullayevin karyerasında xaricdə sonuncu işi daha səs-küylü alındı. 1999-cu ilin avqustunda Türkiyə Super Liqasında çıxış edən Erzurumspor onunla müqavilə bağladı. Erzurumların Marat dairəsinə düşməsində böyük rol olan Yaray Qarayev və həkim Murad Mərdanov da Ruslan Abdullayev özü ilə birgə yeni komandasını apardı. İlk mövsümdə Erzurumsporun qarşısına Super Liqada yerini qorumaq vəzifəsi qoyulmuşdu və Ruslan Abdullayevin komandası 10-cu yeri tutmaqla buna nail oldu. Komandanın 2000-ci ilin aprelin 1-də Fatih Terim'in Georgi Hacılı, Hakan Şükürlü, Tafarelli Qaltasaray ilə 0-0 oynamasını isə Erzurum azarkeşləri indi də qürurla xatırlayır. Həmən Qaltasaray ki, Erzurumdakı o görüşdən cəmi 46 gün sonra tarixinin ən böyük zəfərini, UEFA kubokunu qazanacaqdı. Qaltasaray ilə 0-0 bitən maçdan sonra Ruslan Abdullayevin mətbuat konferansından əldə etdiyimiz bu kadrlar da həmin günün xatirəsidir. Da, mı imeli 100% golevik situasiya. %100 3 tane gol pozisyonumuz vardı. Sapernikum praktiski ne dali. Ni kakih momentov. Rakibimize hemen hemen hiçbir gol pozisyonu tanıtmadık. Не смогли использовать опять лишний раз подтверждала наша Galatasaray Erzurumspor'dan bu hal itkisinin heyfini yeni mövsümdə çox pis çıxdı. 2000-ci il avqust 19-da İstanbulda keçirilən həmin görüşdə Ruslan Abdullayevin futbolçuları Mircea Lucescu'nun güclü komandasının qarşısında heç nə edə bilmədi. Lucescu və Abdullayev iki teknik adam. Galatasaray'a yeni transfer olunan gol maşını Mario Jardel 5 top vuraraq pentatrik etdi. Qalan 2 golu isə əfsanəvi Georgi Hacı vurdu. Spor savunmasının hatasını affetmiyor Jardel. Son derece soğukkanlı hareketler ve bir maça sığdırdığı tam 5 gol. Həmin darmadağında məyus olan digər həmyerlimiz isə Ruslan Abdullayevin yayda komandasına götürdüyü Biradə Rızayev oldu. Qaltasaray ilə görüşdəki 0-7 hesablı darmadağını Erzurumspor rəhbərliyi Ruslan Abdullayevə bağışlamadı və artıq ikinci turdan sonra həmyerlimiz istifaya göndərildi.
onunla birgə Erzurumspora yenicə transfer etdiyi Azərbaycanlı futbolçular Vidadi Rızayev və klubda heç bir rəsmi oyuna belə çıxmayan Rafael Əmirbəyovla Nadir Şükürov da vətənə qayıtdı. Bir il işsiz qalan Ruslan Abdullayevə növbəti təklif İranın məşhur İstiqlal klubundan gəldi. Tərəflər razılığa gəlsələr də 2002-ci ilin 30 yanvarında Ruslan Abdullayevin qəfil vəfatı hər şeyə son qoydu. Azərbaycandan kənarda işləmiş digər mütəxəssislərimiz haqqı isə növbəti sujetlərimizdə danışacağıq. İlkin Fikrətoğlu, xüsusi olaraq Sport Infoaz saytı üçün.